Yaya kimi müharibə hər bir halda dayandırılacaq. Müharibə dayanan kimi tələb edəcəklər yeni seçki və Netanyahu gedəcək. O, əbədi o müharibəni saxlamaq iqtidarında deyil. Ancaq vəziyyət dəyişilməyəcək. Mənim düşüncəmə görə onun təhlükəsizlik o qəzada təmin olmadığı halda heç bir bərpa işləri orada ümumiyyətlə keçirilə bilməz. Lap maliyyə tapıldı. Bunu gəlib kimsə eləməlidir və orada isə təhlükəsizlik təmin olunmuyub və heç kəs boyuna çəkmir. Düşünürəm ki, İsrail bax maraqlı olacaq ki, bu mübahisələr qalsın, ora xarabaxana kimi qalsın, hansısa bir humanitar yardımların keçidinə icazə verəcək, özü də bəlkə nəsə ora göndərəcək, ancaq orada qalan insanların heç bir bu dağılmış bir yerdə yaşamaq perspektivləri olmadığı halda sən dediyin o 2 milyondan demək olar ki, 1 milyonu dağılacaq təbii şəkildə yani, ora-bura. İsrail istəyir ki, insanlar Qəzzanı mümkün qədər boşaltsınlar. Bəli, düşünürəm ki, bax, xət o istiqamətdə olacaq və onun qarşısını necə almaq mümkün olacaq, mənim üçün bugün cavab vermək çətindir. Və bir məsələyə də istəyərdim, sonda diqqəti cəlb edim ki, baxın, İranda daimi Azərbaycanı, İsrailə bilmirəm, hərbi bazalar verməyi, bilmirəm, hansı yardı. Nə oldu? Harada gəldin, gördün ki, İsrailin Azərbaycanla bu məsələlərdə heç bir aidiyyəti yoxdur. İstəyərdim inanmaq ki, bundan sonra o yaramaz təbliğat Azərbaycana qarşı aradan götürüləcək.